Aziz futbol severler, Mingəçevir şəhərində qonağımız isə veteran futbolçu Şəhruz Mustafayevdir. Şəhruz müəllim, salam. Aleyküm əsəlam. Şəhruz Mustafayevi üç sözlə necə ifadə edə bilərsiniz? Futbolçu, məşqçi, həyatda da dost. Futbolçu kariyeranızı məhz doğma şəhəriniz olan Mingəçevirin Kürnur klubunda başladınız. Bəli. Komandanın heyətində çıxdığınız ilk oyunu xatırlayırsınız? Düzünü desəm yox. İlk oyunlarımı 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə, yəni bu formada müxtəlif oyunlarda meydançaya çıxmışam, amma ilk oyun həqiqətən də yadımda deyil. 1992-ci ildə Kürnur klubu ilə Azərbaycan kubokunun finalına çıxdınız və həlledici görüşdə məğlub oldunuz. Çox üzülmüşdünüz həmin ili. Sadəcə olaraq həmin oyunda bir balaca bəxt bizdən üz döndərdi deyim. Yəni hər iki komanda rəqibimiz də, yəni bizim komanda da final oyunu elə bir oyundur ki, yəni axırıncı hər bir nəyin varsa oyuna qoyursan. Hətta o yarım final oyunu belə yadımdadır ki, mən gənc idim. Oyunun qurtarmağına 15 dəqiqə qalmış, hardasa meydançaya çıxdım. Səbirəmizsə tərəqi komandasıydı, Ağa Səlim Mirzabadov başçılığı ilə. 15 dəqiqə qalmış, 75-ci dəqiqədə təxminən meydançaya çıxdım. Demək olar, oyunu həll edən qolu vurdum və qol pası verdim. Sonradan Azərbaycan çempionatında bir sıra klubların heyətində çıxış elədiniz. Kariyeranızın yüksəliş dövrünü hansı klubun adı ilə bağlayırsınız? MK Araz. Necə oldu MK Araz'ı keçirdiniz, baş tutdu? İlk olaraq mən ondan əvvəlki illərdə İmişlinin Lokomotiv komandasında çıxış eləyirdim. Təklif almışdım. Onlar birinci dəstədə çıxış eləyirdilər. Amma birinci dəstədə çıxış etmələrinə baxmayaraq, həmin klubun prezidenti Asif müəllimlə oturub söhbətimizdən sonra qərar verdim ki, birinci dəstə olsa belə o komandada oynayacaq. Şəmkir klubunun heyətində oynayarkən Azərbaycan çempionu olmağa çox yaxın oldunuz. Ancaq mövsümün sonunda çempionatı gümüş medalla yekunlaşdırdınız. Nə baş verdi həmin il? Hər komandanın istəyi odur ki, çempion olsun. Məsələn, hər il ən azından bir 5 komanda, 6 komanda, yəni həminki dövr üçün deyirəm. Real çempionlar var idi ki, görsənirdi ki, bu komandalar arasında seçmək belə mümkün olmurdu. Sadəcə axır turlarmı, kim sona qədər daha yaxşı futbol oynayırdı, onlar da xallarını toplayaraq çempion olurdu. Bizdə də müəyyən çatışmamazlıqlar yəqin ki, olub ki, gümüş medalla kifayətləndik. Sonradan dedinizmi, kaş hansısa bir klubun heyətində çempionluq yaşayayım? İstəmişəm. Gənc olanda istəmişəm. Kuboku daha çox qazanmaq istəmişsiniz, yoxsa Azərbaycan çempionu olmaq? Əslində hər ikisini. Amma bir klubda oynamaq arzum olub həmişə, o da Qarabağ olub. Sadəcə təkliflərim, oynadığım o gənc dövrlərə baxanda bir neçə il ard-arda təklif alsam belə müəyyən bir vaxt çatmadı deyim. Keçirdiniz, niyə baş tutmadı Qarabağa? Çünki çox da istəyirdiniz Qarabağa keçməyi. Bəli, bəli. Hətta burada oynayandan belə Qarabağ İmarət stadionunda oynayırdı. Hələ belə bir şeylər baş verməmişdi. Müharibə Ağdam alınmamışdı. Yəni o dövrdə də iki oyun Ağdamda oynamışam. Yəni Qarabağa qarşı. Çox xoşlayırdım o stadionu. O komandanı çox xoşlayırdım. Mən arzum da var idi ki, oynayım. Alınmadı. Mingəçevirdən razı olmadılar. Mən gənc idim. Məşqçilərimiz razı olmadılar. Maliyyə şərtləri var idi yoxsa? Heç bir maliyyə şərtləri yox idi. Sadəcə gənc olduğumdan istədilər ki, qalım öz şəhərimizdə oynayım. Azərbaycanın 21 yaşına qədər futbolçulardan ibarət yığma komandasının üzvü olmuşsunuz. Nə baş verdi ki, əsas milli komandaya dəvət olunmadınız? Yəqin ki, o hər il məşqçilər də dəyişir, fikirlər də dəyişir. Təklif bir-iki dəfə, hətta təklif olub belə deyim ki, siyahı verilirdi, yazılırdı, adım çıxmışdı, amma çağırılmadım sadəcə olaraq. Suallarda sürətlənək. Kəpəz, MKT Araz, Olimpik Bakı. MKT Araz. Azərbaycan çempionatında oynamaq, yoxsa legioner həyatı yaşamaq? Sözsüz ki, legioner həyatı. Kürnur, Şəmkir, yoxsa Qəbələ? Kürnur deyərdim. Ramiz Məmmədov. Mehman Baxışov, yoxsa Mehman Alışanov? Alışanov. Futbolçu kariyeranız zamanı hər zaman 7 nömrəli futbolkanı geyinmişsiniz. Bunun bir özəl tərəf olub? 7 nömrəli mayka geyinməyimin, forma geyinməyimin birinci səbəbi Alışanov Mehman olub. Çünki o da həmişə 7 nömrə oynayıb, ona baxıb, yəni sevmişəm o nömrəni.
Ancaq Azərbaycan çempionatında çıxış edən klublarda oynamışsınız. Ölkədən kənarda olan klublardan təkliflər var idi, yoxsa özünüz istəmədiniz? Xeyr, ölkədən kənardan təklifim olmayıb. Açığını desəm, fikirləşəndə də oynamaq istəməmişəm. Belə ki, daha çox Azərbaycanda oynamağa üstünlük vermişəm. Futbolçu kariyerinizi başa vurduqdan sonra Qəbələ Futbol Akademiyasında məhcilliyə başladınız. Bən. Uzun müddət burada işləyəndən sonra akademiyadan ayrıldınız. Bən. Bu proses necə reallaşdı? Təxminən 2 il bundan qabaq akademiya rəhbərliyi ilə özüm də oturub bugünkü işlədiyim, bugünkü qurduğum işin fikirlərimizi bölüşdük. Ki, məktəb açmaq fikrim var. Yəni, Mingəçevirdə istəyirəm ki, akademiyada gördüyüm işi Mingəçevirdə davam elətdirim. Sadəcə olaraq elə gətirdi ki, həmən dövrə düşdü oradan gəlməyim. Futbolumuzun inkişaf səviyyəsinin aşağı olmağı uşaq futbolu ilə bağlı olduğunu bildirirlər. Bununla razısınız? Bəli. Bəli, elə mən bugün bu məktəbi açmaqda da məqsədim odur ki, birinci ilk olaraq bu təməl qoyulmalıdır. Bu təməl olmasa, böyük komandadan mələ gəlir ki, danışmaq olmaz. Bəs futbolumuzu inkişaf etdirmək üçün 3 əsas şərt nədir sizcə? 3 əsas şərtlərdən ən birincisi mənə elə gəlir ki, futbola baxım. Yəni, dövlət tərəfindən nəzarət. Məktəblərin açılması, akademiyaların açılması, stadionların tikilməsi. Yəni, bunlar böyük bir səbəbdir. Sizin fikrinizcə Mingəçevirin ən güclü 3 futbolçu kim olub? Mehman Alışanov, biri sözsüz Mehman Alışanov. Zahur Qarayev. Soyadını deyə bilməyəcəm, onun sahib var idi. Məsələn, Pelə deyirdik, sahib bizim şəhərimizdə. Yəni, mən çox cavan olmuşam, o yaş fərqimiz çox böyük olub. Amma yəni, yaşlı olsa belə bir gündə o futbol oynayanda, mən məsələn, 10 dəqiqə, 5 dəqiqə onun oyununa baxıram. Futbol oynadığınız zaman kaşlarınız çox olub? Futbol həyatımla bağlı da çox olub. Kaşlar çox olub. Bu ki, yəni, hansısa ən bir klubu... Ən belə pik nöqtəsi hansı olub? Hansısa qoy adını çəkməyim, hansısa bir kluba gedib peşman olmuşam yəni. Olimpikə getməyim. Olimpik Bakıda oynamalınız, kaş getməyədi. Bəli. Suallarda sürətlənək. Azərbaycan çempionu olmaq, yoxsa Azərbaycan kubokuna sahib çıxmaq? Azərbaycan çempionu olmaq. Real Madrid yoxsa Barcelona? Real. Qol vurmaq, yoxsa asistentlik etmək? Onun yanında da ən çox asistə üstünlük vermişəm. Hücum yoxsa müdafiə futbolu? Hücum. 4-4-2 yoxsa 3-5-1? 3-5-1. Qarabağ yoxsa Neftçi? Qarabağ. Balıq tutmaq yoxsa balıq qızartmaq? Elə hər ikisi. Hazırda nə işlə məşğul olursunuz? Hazırda öz şəhərimdə, şükür Allah, Uğur Futbol Klubu açmışam. Məktəb kimi fəaliyyət göstəririk. Qəbələdə o işləyən müddətdə yanımda olan futbolçularımız var idi ki, Mingəçevir şəhərindən onlardan istifadə edib, çox sağ olsunlar, bugün mənə kömək edirlər burada. Yəni, əllərindən gələni təmənnasız edirlər bu şəhərimizin körpə balaları üçün, uşaqları üçün. Təxminən 70-ə yaxın artıq uşağımız var. 2 ayımız ayın 22-sində tamam olur, fəaliyyətə başladığımız dövr. 6 qrupumuz var, 6 məşqçimiz var. Bir nəfər xanım məşqçimiz var, ən aşağı yaşlarla işləyir. Yəni, o da sözün açığı məşqçi kimi yanımızda təcrübə toplamağa, yəni bu digər o futbolçular kimi. İnanırsınız, yaxın gələcəkdə buradan istedadlı futbolçular çıxacaq? Çox inanıram, çox inanıram. Mingəçevir həmişə futbolun beşiği olub demək olar. Yəni, neçə şəhərlər ki, rayonlar ki var, yəni biri də Mingəçevirdir ki, yəni 5 futbol oynayan uşağın ikisində istedad görsənir, üçündə istedad görsənir. Futbolda bağladığınız ən böyük maliyyə müqaviləsi nə qədər olub? Səhv eləməmsə elə o 30 min. Hansı klubla bağlamışsınız? Elə olimpiklə olmuşdu. Sadəcə, yox, orada o məbləğ hansısa bir pul önəm daşımır. Mən sadəcə həmişə pulsuz belə futbol oynamışam. Yəni mən İmişlidə futbol oynayanda yəni çoxları bəlkə də fikirləşirdi ki, ən böyük pulu belə mən alıram, amma elə bir şəraitdə də məsələn İmişlinin Lokomotiv komandasının vaxtından belə məsələn elə bir məbləğə getmişdim ki, yəni söz olimpiki qeyd eləməkdə məqsəd nə idi? Sadəcə futboldan 6 ay kənarda qaldım, lazımsız. Şərzi müəllim, 33 yaşında futbolçu karyeranızı başa vurdunuz. Bir futbolçu üçün tez deyil. Mən fikirləşirəm ki, tez idi. Mənim də futboldan getməyim tez idi. Çox futbol yoldaşlarım da bunu
Hatta nə baş verdi? Müəyyən səbəblərdən, yəni açığın deyim, futboldan iyrəndim futboldan. Yəni belə bir stres yaşadım. Yəni elə bir vəziyyətdə Qəbələ komandasından kənarlaşdırıldıq ki, çox təsir elədi. Yəni hətta televiziyada belə futbola baxmaq istəmirdim. Olur da indi məşqçilər qərar verir, olur klub rəhbərliyi qərar verir. Onu mən tam dəqiq deyə bilmərəm. Sadəcə komandadan kənarlaşdırdığıma görə, bizi kənarlaşdırdıqlarına görə incidim elə bir futboldan küsdüm. İki dənə evladınız var, oğul evladınız var. Allah bəli, saxlasın. Allah. İstəyərsiniz sizin yolunuzu davam eləsinlər. Onlar da futbolçu olsunlar. Klubu da Balacanın, üzr istəyirəm, Balacanın adına elə bu klubu da qoydum. Astım yəni. Amma istəmir. Yəni istəyi yoxdur. Mən istəməklə və ya da hansısa bir valideynə də onu rəva bilmərəm ki, əgər uşaq istəmirsə onu futbola məcbur eləmək. Futbol məcburi olan bir şey deyil. Futbol talentla bağlıdır. Futbol o uşağın özündə, içində istək olmalıdır. İstək olmasa onu futbolçu eləmək Allah Taala istəməlidir onu. Sonda bizi izləyənlərə, sizi tanıyanlara, Mingəçevirlərə son sözlərimiz. Bizi izləyənlərə nə deyə bilərəm? Yəni sadəcə futbolu sevək, futbol üçün uşaqlarımızı meydançalara gətirək, yəni stadiona gətirək ki, məsələn biz bu gün bu məktəbi Mingəçevir üçün açmışıq. İnandırım sizi ki, neçə illərdən bəri olan arzumdur ki, bu məktəbi açım. Yenə də deyirəm, inşallah ki, qismət olarsa akademiya səviyyəsinə belə gətirib çıxartmaq fikrindəyim. Sadəcə o valideynlərə də sözüm ki, yəni uşaqları bir balaca topa qarşı istək varsa onu gətirsinlər. Gətirsinlər ki, biz onlara yardım eləyək. Biz onlara böyük futbolçu olmaq üçün əlimizdən gələni əsirgəməyik inşallah.